Buraxılışımızı davam etdiririk. Astarada bəzi bağ sahibləri bir neçə ildir ki, xaricdən gətirdikləri yeni limon sortlarını yetişdirməyə başlayıblar. Formasına və dadına görə yerli limonlardan kəskin şəkildə fərqlənən yeni sitrus meyvəsinə tələbat kifayət qədər olduğu üçün artıq bağbanlar onun istehsalını çoxaltmaq barəsində düşünürlər. Birlikdə izləyək. Bu gördükləriniz nə qədər təəccüblü olsa da armud deyil, limondur. Adı da armudvari limondur. Görünüşü ilə nə qədər armuda bənzəsə də dadı ilə limon kimidir. Çay süfrələrimizin bəzəyi olan bu limonlar Astarada xüsusi yetişdirilir. Gördüyünüz bu limon yeni sortdur. Xaricdən gətirilib. Əsas xüsusiyyəti ondan ibarətdir ki, yüksək məhsuldarlığa malikdir və sululuğu çoxdur. Bağ sahibləri İrandan gətirilmiş bu limon sortlarını əvvəlcə təcrübə məqsədi ilə əksələr də sonradan artırmaqda maraqlı olublar. Çünki bu sitrus meyvəsinin məhsuldarlığı yüksəkdir və ağacları yüksək çiçəklənməyə malikdir. Hazırda bizdə olan yerli limondan fərqi rəngində də seçilir. Biri çox sarıdır, biri isə açıq şəkildədir. Bunun dadı, bunda turşuluğu azdır, yerli limonun isə turşuluğu çoxdur. Ən əsası bizim yerli limon sortlarında əziyyət çəkdiyimiz qırmızı kleç xəstəliyi deyilən bir xəstəliyi var. Bu limonlar həmin xəstəliyə tutulmur. Yeni sortun Astara ilə yanaşı Lənkəranda da becərilməsinə maraq artıb. Onu da qeyd edək ki, armudvari limon ağacını calaq üsulu ilə çoxaltmaq mümkündür. Armudvari limonun qiyməti də yerli limonlarla eynidir. Səadət Ayazqızı, Zahir İsmayılova, Aytun Əhmədova, ATV Xəbər.